Hörmətli kanal izləyicilərimiz, Xırdalan şəhərində Ağparka yaxın bir yerdə 6 mərtəbəli binanın 1-ci mərtəbəsində ümumi sahəsi 48 kvadrat olan bir otaqlı mənzilimiz satışa çıxmışdı. Mənzilin daxilini sizə tanış edirəm. Bura mənzilin foyesidir. Gördüyünüz kimi polu qranitdir. Girərkən sol tərəfdə zal yerləşir. Pol taxtadır. Xatırladım ki, mənzildə qaz, su, işıq daimidir. Bura mətbəxti. Mətbəxtdən eyvana çıxış var. Evet, sanitar qovşaq. Mənzillə bağlı ətraflı məlumat almaq üçün bizimlə əlaqə saxlayın, kanalımıza abunə olun və bizi izləməkdə davam edin.